Məlum olduğu kimi yanvarın 25-dən etibarən artıq müəyyən istisnalar olmaqla ticarət obyektlərinin də fəaliyyətinə icazə verildi. Lakin COVID-19 infeksiyasının yayılmasının qarşısını alması məqsədilə Polis Əməkdaşları və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən mütəmadi olaraq nəzarət profilaktik tədbirləri davam etdirilir. Polis əməkdaşları tərəfindən paytaxtın Nərimanov rayonunda yerləşən bir çox ticarət obyektlərinin sahibkarlar və işçiləri ilə maarifləndirici söhbətlər aparıldı. Onlara sanitar-epidemioloji normalara riayət olunması üçün tövsiyələr verildi. Vətəndaşların bax burada sayı çoxdur. Spirt dənməlidir, girməlidir. Bax burada da var mı? Burada da var, başa düşdüm. Burada da var mı? Mən dediyim başqa şeydir, siz başqa şey deyirsiniz. Bax içəri girən vətəndaşlar hamısı çəkilmədi. Keçən dəfə gəlildi, sizdə çəkiliş də oldu. Protokol da yazılıb bir dəfə sizə. Bir dəfə xəbərdarlıq da olundu sizə keçən dəfə. Biz içəri girəndə bunlar bəlkə biri xəstədir elə. Termometrimiz varımızdır. Spirt də qapıda indi qız burada. Yəqin ki abestdədir də qız özü ona görə. Əlavə maskanız var. 200 dənə maska var. 200 var. Zəhmət olmasa taxın da əziyyət çəkirsiniz qardaş. Bildim mən. Niyə görə düzgün taxmırsınız? Biz müşahidə edirik. Gəl düşür də nə elim qaldıram əlində düşür də. Siz axırıncı dəfə maskanı nə qaldırmısınız? Dəfələrlə irad bildirilir. Sizə deyilir ki olmaz. Tək öz həyatınızı fikirləşməyin də. Bura girən insanların da, vətəndaşların da sağlamlığını düşürür. Olmaz axı belə şey. Nə deyə bilərsiniz? Düz deyir, nə deyir ki? Düz deyirsiniz. Müşahidələrimiz onu göstərir ki, bəzi vətəndaşlar baxmayaraq ki, bu infeksiyanın sayının azalmasına görə fəaliyyətinə icazə verilən ticarət obyektlərində bəzi vətəndaşlar qaydalara riayət etmirlər yenə də və bu əsasən də tibbi maskaların düzgün istifadə edilməməsi ilə və həmin ticarət obyektlərində ara məsafəsinin təmin edilməməsi ilə bağlı oldu və biz obyekt sahibləri ilə maarifləndirici söhbətlər apardıq və qaydalara riayət etməyən şəxslər barədə qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər gördük. Bir daha vətəndaşlarımızı COVID-19 infeksiyası ilə bağlı Nazirlər Kabinetinin verdiyi qayda və qərarlara riayət etməyə çağırırıq. Tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməyən vətəndaşlar haqqında isə polis əməkdaşları tərəfindən müvafiq tədbirlər də həyata keçirildi. Onu da qeyd edək ki, paytaxtın digər ərazilərində də polislər tərəfindən bu cür profilaktik tədbirlər mütəmadi olaraq davam etdiriləcək.